Assalomu alaykum, assalomu alaykum, hurmatli yurtdoshlar, hurmatli obunachilar, Yangiyarak 24 ni doimiy kuzatuvchilari. Bugun Yangiyarak tumanini Qarmish qishlog'i, ya'ni Sharovat mahallasiga keldik do'stlar. Bu yerda novo nechik muammo bor desangizlar, do'stlar, bugungi muammo emas, bugungi yangilik videoni ko'rsatmoqchi sizlarga, ya'ni Yangiyarak tumani Qarmish qishlog'i Sharovat mahallasida qurilish tugallanmagan joy sotiladi do'stlar. Hozir borib manzilini tushuntiramiz. Shu yerda orientirni tushuntirib o'tdikman. Bunda maktabimiz, yana maktabimizda yaqin yerda gaz, svet hamma narsasi bor. Hozir videoni davomida ko'rib olishlaringiz mumkin. Bir-bir layklarni bosib qo'llab-quvvatlab turasizlar. Xudo xolosa, Yangiyarak tumanidagi yangiliklarni Yangiyarak 24 da ko'rib bora olasiz. Masa, ketdik. Hurmatli yurtdoshlar, hurmatli obunachilar, ko'rib tursizlar, yonboshlarimizda xonadonlar yashaydi. Dimam chet hudud emas, gazı sveti gelip durdu. Yangiyarak tümeni Qarmish qishlog'i Sharovat mahallasında caylaşkan yol üstü Urgancha yakın yerde. Gördüğünüzde mektebimiz yakın, yolumuz yakın dostlar. Gazı, sveti, interneti, vadabrot hemen ertesi gelip durdu. Dostlar, hazır pullarını danıştıramız ve yer kvadrat meydanının hemmesini aydamız. Yine bir yan taraflarını göstereyim. Bir yan tarafta da hocalıkla yaşadı, polnisti, caylık. İndi cay onunu görsədən bolsaq, quruluş digərlənməyən cayını görsədən bolsaq, yəni bir an tərəfdə az yaxınraqdan barıb görsənəmiz. Xullas, kimə şu cay gərək boladan bolsa, yəki də cay onunu gərək boladan bolsa, bemalol pəstək telefon nömrələri telefon arasında 24 saat onlayn dostlar. Telefonu Rusiyada olsanız da, müsafirdə yürüyən bolsanız da, gəpləşdiriniz mümkün. Cayını fakat şu öz egəsindən alışlarınız mümkün. Hazır ümumi yer kvadrat meydanları bilan danıştırıb ötəmiz və şöyrədə ekranınızda bir proyekt göstəmiz. Şu proyekti əsasında salsanız da cayını dım zor çıxadəkən mən özümə yaxdı, yinə şöyrədə çıxdı. Rəsimi gördüyünüzdə həmən ərsə udopni zor işləngən proyektimizə. Şu proyektdə cayını salamanda sizlə zor oladı doğrusu. Hazır əsələ yer kvadrat meydanlarını göstəmiz. Birini hazırlara danıştırıb ötəmiz. Birdən çıcay onu bak. 3 3 düşdü. Biri satıldı hesabı, biri kaldı ama. İkisi kaldı. Neçə kvadratdan opsi? Yeninə 8, boyuna 50, 4 sotikdən düşdü hər kəs. 400 kvadratda, yəni 4 sotikdən botdurdu. Tamam. Yankı ekranınızda çıxan proyekt əsasında saladon bolsanızla dum zor cay olub düşədi. Bu divarlara dini olub çıxadı. Hər kəsinki dinə dini oladı divar. Hər kəsinki dini oladı. İndi bir yerdə 400 kvadratda baytdıq. Şurada summasına matif ötsək, çasondan bərəmiz, çasondan doğru gələdi. Proyekti həmməş salınış proyektləri bilən bəllilədi, 135 milyon gəlişilədi. 135 milyon gəlişilədi. Suğu, qazı, süvetən möcüb var. İnə dostla gördürürlər, turbo ötü tutduq, bu qaz turba, qaz, süvet, su, həmmə nərsələri bu dostlar. Bu tərəfləmə mamma yoxdan, o soya tərəfləmə. Birisinin ucu sattı zaxay. Birisi satıldı. Kaysan tərəf satıldı, kaysan tərəf qaldı. İşi cay tərəf gittin. Onun üstü cay tərəf satıldı, bir an tərəflə qaldı indi. Bir an tərəf, şurada iki orun qaldı. Bir orun, iki orun qaldı. Divarlara dinlə olar. 8 metr, 50 metr. Hər kəsi 4 sotikdən düşədi. Boyu 50 metr, yeni 8 metr. Divarlara dinlə olar. Şunu həllədik. 2 zal, 3 spalni, kuhni, bani. Padoğan mı? Padoğan. Padoğanın içindən doğru bak tərəfə ötürədi. Mal ötürəmi, koy ötürəmi, tuğuk bakamı, limo işəsəyətə öyrədi. Padoğandan doğru bak tərəfə ötürədi. Hə, onda öyünün içini bulaşıb. Öyünün bulaşmıydı. Alakası yox. Doğru, padoğalda ötür ki öyrədi. Padoğandan doğru bak tərəfə. Padoğala iki maşası qaldı qarazına. Şu proyektdə, şu proyektdə salınan olsa. Ekranlarınızda yenə bir çıxıb tutdu, gördürsünüzlər. İş proyekt əsasında salınan olsa, iki maşin sığadəkən doğru padualdan bağlayan tərəfə çıxıb gitədə o foto oladı. Öyün içindən mi bulan foto? Yox, öyün içindən bulaşmıydı. Yox, özü adam gidib çıxadı. Öyün içindən bax tərəfə qarab lesisa qoyur, lesisadan düşüb baradı. Çünərlə, çünərlə. Teypolni padual oladı. İkinci, üçüncü etajlar yaşayan cayı oladı. İkinci etajında bir bani oladı. Pəsində bir bani, bir kuhni, bir zal, bir spani oladı pəsində. İndi barter, iki ləmçi, bir ləmçi, indi nərsələ var mı? Yox. Variantla. Fakat naxt pul. Naxt pulunu verib ala verədi, gərək olsa. Barterəm yox ha, nə? Yox. Maşina nəyə? İndi maşın olsa, pula hesablab alışım mümkün da, başqa verici gərəkməyini. Fakat maşina barter var, caya barter yox. Fakat maşin boladı olmasa, barter var dostlar. Gördüyünüz də cayını, yəni cay oranını quruluş digərlənməyə. Bemalal telefonuşlarınız mümkün. Telefon nömrəyiniz nə mətifəri?
91'lik 428 63 27. Pastanın işe duradı. WhatsApp, Telegram bak. Hava. WhatsApp, Telegram bak. Pastanın telefon numarıyla yazıp koyalımız. İki numarı bak. İki numarıyla yazıp koyalımız şurada. Benim olan telefonu asla. Hazır Aytkan numarıda WhatsApp, Telegramımız bak. Telefonlaşıp gelip görüşleriniz mümkün. Esat Fötemiz mənzili Yengarık Tümeni, Karmış Kışlağı, Şirabat Məhəlləsində caylaşka. Yani Şarabatda caylaşka. Məktəbə yaxı yerdə, yola yaxı yerdə. Qazı Sveti bak. Ürgençəm yaxın. Yanarıqdan Ürgençə yaxırıraq doğrusu. Kim əgər də şu kızı koladı olmasa, şu video bir-bir like-larını basıb, kollab-kollab dursanız da, xuda xalasa, caya muhtac olub, yəni yurttaşlarımıza yetib varsa şu bemalal alışlarınız mümkün oladı. Dostlar, pəstə telefon nömrələrə cayını özü iyi bilən kolini alaqa qılıb, gəpləşdiriniz mümkün, şaşırıb qalamız, xuda xalasa. Yengərik tümənindəki yengiliklərin en birinci bizim kanalda tamaşa kılıçlarınız mümkün. Həm məyizə rəhmət, sağ bulun, salamət bulun. Həm məyizə gidib yatırıqa yengil bilən için kalbimizdən təbrikliyimiz. Xuda xalasa, kengi proyektlərdə sizə bilən görüşkün çox xoşdan qalamız.